Azərbaycan ordusunun vətən müharibəsində şəhid olan xüsusi təyinatlı qüvvələrinin giziri Şəhriyar Quliyevin xatirəsi əbədləşdirilib. Bugün Sumqayıtda şəhidin adına inşa edilən bulağın açılışı olub. Açılış mərasimindən əvvəl Şəhriyar Quliyevin döyüş yoldaşları, ailə üzvləri və yaxınları Sumqayıt Şəhidlər Xiyabanında şəhidin məzarını ziyarət ediblər. Daha sonra Şəhriyar Quliyevin döyüş meydanında göstərdiyi şücaətdən və 44 günlük vətən müharibəsində qazanılan qələbənin əhəmiyyətindən danışılıb. Bildirilib ki, tək başına düşmənin 150-dən çox canlı qüvvəsini, bir neçə texnikasını məhv edən Şəhriyar Quliyev, Füzuli, Cəbrayıl və Qubadlının işğaldan azad edilməsində böyük şücaət göstərib. Şəhriyar Quliyev oktyabrın 23-də Qubadlı uğrunda gedən döyüşlərdə şəhid olub. Sumqayıt şəhərinin Şəhidlər Xiyabanında dəfn edilib. Onun qəhrəmanlığı Azərbaycan Prezidenti Ali Başkomandan İlham Əliyev tərəfindən yüksək qiymətləndirilib. Şəhriyar Quliyev Qarabağ ordeni Cəbrayılın azad olunmasına görə və vətən uğrunda medalları ilə təltif edilib.